Azərbaycanda səfərdə olan Şimali Kipr Türk Respublikasının prezidenti Ersin Tatarın Ada Universitetində tələbələrlə görüşü keçirilib. Azərbaycan xalqına sonsuz sevgisini çatdıran Tatar bu il 100 illiyini qeyd etdiyimiz Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, Türk dünyasının müdrik siyasi xadimi, Qarabağ zəfərinin memarı, prezident İlham Əliyevlə bütün Türk dünyasının qürur duyduğunu bildirib. Ada Universitetinin rektoru Hafiz Paşayev tədbirdə iştirakına görə Şimali Kipr prezidentinə təşəkkürünü edib. Tədbirdə tələbələrin çoxsaylı sualları da cavablandırılıb.